İzləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Vəkillər kollegiyasının üzvü, fərdi vəkil kimi fəaliyyət göstərən Elxan Hümbətov vəfat edib. E-Hüquqasın əldə etdiyi məlumata görə o 86 yaşında xəstəlikdən dünyasını dəyişib. Qeyd edək ki, Hümbətov 50 ilə yaxın vəkillik sahəsində çalışıb. Allah rəhmət eləsin.